Qazalı kəndinin içi ilə irəliləyirik. Özü çəmənliyə doğru. Sarcalıda mənim özəl dostlarım, sinif yoldaşlarım var. Baxşəliyev Çingiz, Rafiq, Riyev. Keçən dəfə onu ziyarət elədim, bu dəfə yəqin ki, alınmayacaq, inşallah gələn görüşlərdə. Sarcal da xeyli böyük kənddir. Gözəl, yaşıl kənddir. Ona deyim ki, buradan Çəmənliyə çox yaxın. Söykənib zümrüt düzünə o zümrüt düzlər bulardı.